Yaponya Ukrayna prezidenti Volodimir Zelenskinini mayın 19-u 21 aralığında Xirasimada keçiriləcək G7 sammitinə dəvət etməyi planlaşdırır. Elma sammitində olduğu kimi Yaponiyada 7-lik qrupuna sədrlik edən ölkə olaraq Ukrayna probleminin intensiv müzakirəsinə şərait yaratmaq istəyir. Rəsmi Tokyo hesab edir ki, Zelenskinin çıxışı G7 liderlərini mövcud vəziyyətdən tanış eləyəcək. Nəşr vurğulayıb ki, Tokyo üçün G7-nin Ukrayna ilə bağlı fəaliyyətlərinin əlaqələndirilməsi Tayvan üzərində mümkün müzakirəyə hazırlıq üçün mühüm addımdır. Yaponiya hesab eləyir ki, belə bir müzakirə baş verərsə, o bir baş olaraq bu müzakirədə iştirak edəcək. ABŞ və Avropa ilə birlikdə Çinə tez və sərt cavab verəcək.